bizimle başlamaq istəyənlər, siz bir çox məsələlərdən xəbərdar olacaqsınız. Sabah dünyada gözlənilənlər günü qeyd olunur. Şəkidə vəziyyət nə yerdədir? Biz sizə xəbər verəcəyik. Ov etmək həvəsində olanlar, diqqətiniz bizdə olsun. Sizə də xəbərimiz var. Şəkidə pediatrların peyvəndləmə ilə bağlı açıqlamasını da bizdə görəcəksiniz. Bu və digər xəbərlərdən bir xəbər qalmaq istəmirsinizsə, sabah bizi mütləq izləyin.